Buna inanabilmeyeceksen. Ama diyeceğim 3 texnikanı yerine yetirsen, sen səlis şekilde ingilis dil danışmağı öğreneceksen ve illerdir niye ənənəvi yollara ingilis dil öğrenebilmediğin cevabını bileceksen. Gəlin başlayaq birinci səbəbdən. Dikkat edersiniz, ənənəvi metodlarda sizə çoxlu oxumağı təbliğ edirlər. Halbuki dil oxuyaraq deyil, dinleyerek öğrenilen bir bacarıqdır. Necə ki biz bunu hər birimiz öz ana dilimizle belə etmişik. Uşaq olanda oxumamışıq, sadece dinlemişik. İkinci səbəb ondan ibarətdir ki, ənənəvi metodlarda sizi elə birinci gündən danışmağa məcbur edirlər. Amma sual çıxır. Əgər mən o dildə düşünməyi bacarmıramsa, necə danışa bilərəm? Yaxşı, bəs gördüyümüz o bəzi danışıqlar nədir yoldaşlar? Təbii ki onlar təbii danışıqlar deyil, onlar sadəcə qısa müddət üçün əzbərlədilmiş tekstlərdir. Üçüncü məsələ isə dostlar, dil öyrənərkən biz qətiyyən tez, çalışma və buna bənzər çalışmalar həll etməməliyik. Yenə də təkrar edirəm ki, dil məntiqlə, şuurla, kontrollu şəkildə riyaziyyat fizika kimi əzbərlənən düsturlarla həyata keçirilən və öyrənilən bir bacarıq deyildir. Siz sadəcə şuur altınıza güvənməlisiniz, bol-bol dinləməlisiniz və bunu öyrənmək yox, yaşayaraq mənimsəməlisiniz. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.